Səsküyə səbəb olan çıxışlarınız olur. Yəni bu sizi zaman zaman narahat eləmir ki? Bir qorxacağım, çəkinəcəyim yer yox. Hansı dövlət qurumunun fəaliyyəti Siyavuş Novruzovu tam qane eləmir? Fundamental iş əvəzinə hər hansı bir şov göstərir. Nəticə verir çıxışlarınız? Bəziləri nəticə verir, bəziləri nəticə vermir. Yəni varmı elə millət vəkili ki, şəxsi istifadə edir demək istəyirsə, belə başa düşür. Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Ölkə gündəmini və mən deyərdim ki, bir çox maraqlı məqamları millət vəkili Siyavuş Novruzovla üzbəüz müzakirə edəcək. Siyavuş müəllim, xoş gəlmişsiniz studiyamıza. Çox maraqlı bir məqama ilkin olaraq toxunmaq istəyirəm. Sizin hər zaman parlamentdə çıxışlarınızı dinləyirik və müxtəlif mövzulardan olur. Və səsküyə səbəb olan çıxışlarınız olur. Yəni bu sizi zaman zaman narahat eləmir ki, bir millət vəkili kimi. Nəticəsi olur mu həm də? Təbii ki, o biz elə bir məsələlər qaldırırıq ki, bu gün cəmiyyətin sifarişidir bu məsələlər və cəmiyyəti narahat eləyən məsələlərdir. Dövlətçilik üçün olan məsələlərdir. Ölkənin təhlükəsizliyi, müdafiəsi üçün olan məsələlərdir. Regionların inkişafı, struktur islahatları və digər az təminatlı təbəqələrin sosial müdafiəsi ilə bağlı olan məsələlərdir və bizim borcumuz da aslında elə bununla bağlıdır ki, parlamentdə buna uyğun qanunlar qəbul eləyək, bununla bağlı olan məsələləri digər hökumət nümayəndələrinin diqqətinə çatdıraq və ortada olan problemlər aradan qalxsın ki, cənab prezidentin qeyd etdiyi kimi hər bir vətəndaş Azərbaycan xalqının layiqli həyat şəraiti yaradılsın ki, onlar sakit, firavan, təhlükəsiz və iqtisadi cəhətdən tam təmin olunmuş şəkildə yaşaya bilsin. Nəticə verir çıxışlarınız? Bəziləri nəticə verir, bəziləri nəticə vermir, amma mən qaldırdığım məsələlərin əksəriyyətinə reaksiya verilir. Yəni dövlət tərəfindən reaksiya verilir. Mən məsələn vurguladınız ki, əsas məmurlara müraciət edirsiniz, təbii ki, bu məsələnin həlli ilə bağlı. Məsələn, bəzi parlament həmkarlarınız, millət vəkilləriniz belə qeydləri olur ki, biz nazirlərlə danışa bilmirik, telefonlarımızı götürmürlər, müraciətlərimiz elə bu parlamentə səsləndiyi kimi də qalır. Siz qarşılaşırsınız bu problemlə? Yox, bununla mən qarşılaşmamışam. Yəni, bilirsiniz, müxtəlif məsələlər var ki, bunların qaldırılmasıdır. Dövlətin planı var, təbii ki, dövlətin büdcəsi var. Büdcədən kənar nəyəsə eləmək, bir, iki zəruri tədbiri həyata keçirmək olar. Amma kompleks şəkildə hara getdin, orada məsələ qaldırdılar, onu dərhal reallaşdırmaq bu doğrudan da çətin bir məsələdir. Çünki sistemli şəkildə. Mən də olur ki, burada başqa məsələlər də olur, şəxsi münasibətlər olur. Kimin kiminlənsə münasibətinin aydınlaşdırılması üçün parlament yer deyil. Yəni, varmı elə millət vəkili ki, şəxsi istifadə edir demək istəyirsə, belə başa düşdüm, şəxsi münasibətlərində. Mən yəni öz tərəfimdən, məsələn, kiminlə danışmaq istəmişəmsə, kimə məsələ qaldırmışamsa, dərhal belə bir şey yaşamamışam. Ən çox şikayətini hansı sahədən alırsınız millət vəkili kimi? Bir çox şey, hərbiçilər də çox müraciət edir. Yəni, hərbidən yox, ondan sosial təminatı ilə bağlı olan məsələlərdə orada müəyyən sosial təminatları ilə, pensiyaları ilə bağlı, əlillik dərəcəsi ilə bağlı olan məsələlər var ki, bunu qaldır. Təbii ki, bu da uzun bir prosesdir. Müharibədən çıxmış bir ölkədə bu problem olmalıdır və bütün dünyada bu olunubdur, bütün müddətlər ərzində olunubdur. Yenə də qeyd etmək istəyirəm ki, bir gündə bunların hamısını bir saatdə həll etmək olmur. O yoxlamadan keçməlidir, müəyyənləşməlidir. Bundan sui-istifadə etmək istəyənlərin qarşısı alınmalıdır ki, digərin haqqına girməsin və onun təminatına şərik çıxmasın və s. Bununla əlaqədar olan var. Müharibə veteranlarının müavinətləri var, 80 manatdır. Təbii ki, 50 manatdır. Parlamentdə də qeyd elədiniz. Bəli, 80 manata qaldırılıbdır. Amma bugün kommunal xərclərin artması ilə əlaqədar həm nəqliyyat xərcləri, həm su, həm işıqda, həm qazda o artmalar var. Ona görə də onun miqdarının təxminən 130 manata çatdırılması bir şəxsin, yəni bir ailənin, o müavinəti alan ailənin kommunal xərclərinin ödənilməsinə xidmət göstərə bilər, yəni ki, bunun da artırılmasını mən tərəfdarıyam. Bu məsələlərlə bağlı çoxlu sayda müraciətlərim. Nəticə olacaq sizdə bunu qeyd etmək? Mən elə gəlir ki, hökumətin hesabatında da qaldırmışım. May ayında da indi hökumətlə parlamentdə görüşlər olacaqdır. Yəqin ki, bir daha bu məsələyə toxunacaq və cərəb prezidentə müraciət eləyəcək ki, bu sahəyə bir daha
diqqət ayrılsın. Müxtəlif sahələrdə sosial təminatlar artıbdır. Müxtəlif faizlərlə artıbdır. Əmək haqqları artıbdır. Bu müavinətlərin də artmasına güman edirəm ki, ehtiyac var. Regional məsələlər komitəsinin rəhbərisiniz siz parlamentdə. Elə bələdiyyədən danışmışkən, bələdiyyələrin fəaliyyəti, bu yerli öz idarəetmə orqanlarının fəaliyyəti qənaətbəxş deyil. Siz necə hesab edirsiniz? Necə görürsünüz bunların gələcəyini? Bundan bağlı biz öz təkliflərimizi vermişik bələdiyyələrin illik məruzəsində. Deməli, burada bələdiyyələrin sahə həddindən artıq çoxdur Azərbaycanda. Məsələn, götürək ki, 80 milyonluq Türkiyədən Azərbaycanda bələdiyyələrin sayı daha çoxdur. 1606 bələdiyyə fəaliyyət göstərir. Məsələn, Türkiyədə 1333 bələdiyyə var. Götürək ki, onların da böyük əksəriyyəti 30 bələdiyyədə, böyük şəhər bələdiyyəsində birləşir. Onlar da kifayət qədər işlək vəziyyətdədirlər. Və burada dövlət quruluşunun da idarə etmə sisteminin də formaları mövcuddur. Bilirsiniz ki, bizdə həm icra hakimiyyəti var, həm bələdiyyələr var. Və bunların səlahiyyətləri görürsən ki, bəzi hallarda bir-birinə qarışır. O baxımından bunları aradan qaldırması. İkincisi, bələdiyyələrə verilən səlahiyyətlərin icra etmə mexanizmini bələdiyyələr hələ təkmilləşdirməyib. Bunların hamısını biz istəyirik təkmilləşdirək və işğaldan azad olmuş ərazilərimizdə yeni formatda bələdiyyələrin formalaşmasının əsasını qoyaq və bundan sonra isə o praktikadan istifadə edib digər bölgələrdə də bu addımlar atırsınız. İcra hakimiyyətlərinin ləğvi məsələsi gələcəkdə, bunu necə görürsünüz? Ümumiyyətlə, icra hakimiyyətlərinin... Bundan bağlı bilirsiniz, cənab prezident öz çıxışında qeyd etdi ki, gələcəkdə bu köhnəlmiş bir strukturdur. Yəni, vaxtı ilə birinci katiblər vardı, icraya komitələri vardı və sovetlər vardı. Onlar dəyişildi, forma qaldı, adı dəyişdi. Yəni, İcra hakimiyyətləri, icra nümayəndələri bu formada başladı. Amma mahiyyət dəyişmədi burada. O strukturun iş mexanizmi dəyişmədi, format dəyişmədi. O baxımından da hesab edirəm ki, bunlara baxıb Azərbaycanda həddindən artıq çoxdur icra hakimiyyətlərin sayı. O baxımından ilkin mərhələdə hissə-hissə bunların birləşdirilməsi lazımdır. Məsələn, 90-cı ildə lazımsız yerə neçə-neçə yeni rayonlar yaradıldı. Kimdən ötərinsə, kimlərdən ötərinsə, ayrı rayon yox. Bir rayonu parçaladılar, iki yerə böldülər, birinə verdilər, birinin digərinə verdilər. Belə-belə şeylər çox olub. İndi bunların hamısını kompleks şəkildə yanaşılıb. Bu strukturları biz formalaşdırmalıyıq ki, vahid struktur, çeviş mexanizm, yəni insanların tam orada fəaliyyətin tənzimləyə biləcək struktur olsun və orada çalışan insanlar da elə çalışsınlar ki, artıq orada yaşayan insanların problemi qalmasın ki, Bakıya ayrı-ayrı təşkilatlara müraciətlər etsinlər. Vurğuluyurduz ki, məsələn, icra başçıları təyin olunandan sonra öz əməkdaşlarını işdən çıxardırlar, onları işsiz qoyurlar. Bu məsələyə necədir münasibətiniz? Çünki yeni gələn kimi bütün hər kəsi çıxardır işdən və onu qəbul eləmir, onların işləmək istəmir. Dünya praktikası da göstərsə, mənim də çox ölkələrin təcrübəsini öyrənmişəm. İstənilən struktur rəhbəri dövlətin siyasətin həyata keçirməlidir. Siyasətçi olmalıdır. Bəzi hallarda deyirlər ki, təsərrüfatçı olmalıdır. Xeyr. Təsərrüfatçı orada çalışan insanlar olmalıdır. Və icra hakimiyyətinin başçısıdır, nazirdir, komitə sədridir. Bu, siyasətçi olmalıdır ki, dövlətin siyasətini tutsun, dövlətin siyasətini düzgün yerinə yetirsin. Onun mavinləri isə ayrı-ayrı sahələr üzrə mütəxəssislər olmalıdır. Və əfsuslar olsun ki, rayonlara təyin olunan icra başçılarda gedən kimin o mütəxəssislərin hamısını işdən uzaqlaşdırıb, özü ilə gətirdiyi bir neçə insanı ora təyin edir və bu baxımdan da illərlə yetişən insanlar, hansı ki mərhələ-mərhələ, billə-billə, onlar yetişibdir, gəlib bu rayonda məsəl üçün şöbə müdüründən gəlib icra başçısının mavinə çatıbdır. Bunlar mütəxəssisdirlər. Biri kənd təsərrüfat mütəxəssisidir, biri sosial sahə üzrə mütəxəssisdir, regionu gözəl bilirlər, regionun
məsələn xüsusiyyətlərini bilirlər, insanların xüsusiyyətlərini bilirlər. Burada nə yemək lazımdır, nə biçmək lazımdır, necə etmək lazımdır. Təcrübəli kadrdır. Təcrübəli kadrdır. Bunlardan istifadə eləməli. Əksinə biz onları gedən kimin azad edirik ki, bu keçmiş icra başçısı ilə işləyib. Tutalım ki, keçmiş icra başçısı ilə işləyibdir. Başa düşdüm. O cinayət törədənləri qoyuram kənarıma. Mən ola bilər ki, bu cinayətdə onların da əli olubdur, iştirakçısı olubdur. Amma cinayət törətməyənlər, hər hansı bir yaşına görə və yaxud da ki, işində nöqsanlarına görə azad olunubsa, bu adam axı quruluş dəyişməyib, sistem dəyişməyib, heç nə dəyişməyib. Eyni quruluşdur, eyni sistemdir, eyni idarəçilir. Burada bu xalq düşməni deyil ki, elə bunu kənara atılsın, qoysun ki, yox, bu onunla işləyibdir. Bu da bu dövlətin vətəndaşıdır, bu da bu dövlətdə çalışıb, dövlətinə xidmət göstərib. Hələ əksinə gözləyirdi ki, məsələn, bunu hələ bir pillədə irəli çəkəcək. Bu zaman görünür ki, bunu tutduğu vəzifədində azad edilir. Və yaxud özü ilə arxitektor gətirir. Rayonun arxitektoru var, rayonun xüsusiyyətlərini bilir. Rayonda nə tikmək olar, küləkli yerdə nə qurmaq olar, küləksiz yerdə nə qurmaq olar, hansı rayonun arxitekturasına, onun tarixinə uyğundur. İndi hansı şəhərdənsə, hardansa bir dostu arxitektordur, gətirib onu təyin etməklə, oradakı bütün sistem pozulur. Və məhz bunları biz istəyirik ki, konkret şəkildə ümumi bir bu məsələlərdə təkmilləşdirmə işi geçsin və o kadrlar qorunub saxlasın. Bunlar hamısı Azərbaycan vətəndaşlığı, Azərbaycanlılardır və bunlar işləyir, çalışır və öz işində də davam olunsun. Amma birinci şəxslər yenə deyirəm ki, o dövlətin siyasətinin həyata keçirilməsində, əgər siyasətin həyata keçirilməsində axsamaya yol verirlərsə, təbii ki, bu dəyişmək. Amma dediyiniz məsələ tək icra hakimiyyətlərində deyil məncə. Nazirliklərdə də var. Bəli, nazirlik, komitə, şirkət, hamısında. Hamısında eyni sistem. Bəli, o düzgün deyil əslində. Təbii. Olmaz. Bir millət vəkili kimi, amma belə səmimi istəyərdim deyəsiniz ki, hansı dövlət qurumunun fəaliyyəti Siyavuş Novruzovu tam qane eləmir? Var elə bir qurum ki, bax, narahatsız, deyirsiniz, işlərini görürsünüz, amma var mı belə qurumlar ümumiyyətlə? Qurumların çoxunda bu şeylər var. Yəni ki, bugün Azərbaycan elə bir sürət götürüb ki, cənab prezident elə bir iqtisadi islahatlar həyata keçirir ki, elə siyasi islahatlar həyata keçirilir ki, sosial islahatlar həyata keçirilir ki, ona çatmaq, yəni həmin islahatlara çatmaq lazımdır. Təbii ki, müəyyən qurumlar var ki, indi bir deyil, iki deyil. Bunlar yəni fundamental iş əvəzinə hər hansı bir belə şey göstərirlər də, şov göstərir, götürək şov göstərir. Var indi qurumlar, mən indi adını çəksəm yenə mən mətbuatda başlayacaqlar başqa-başqa onların adını hallandırmağa. O baxımdan çəkmirəm. Yəni, heç bir qorxacağım, çəkinəcəyim yer yoxdur mənə. Qorxmağa görə, amma hər halda maraqlı olardı. O baxım. Yəni, yoxdur. Müəyyən bax, sahələrdə görürsünüz, işlər aparıldı, götürək ki, önə gömrükdə rüşvət aradan qalxdı, müəyyən məsələlər həllində. Vergidə bu məsələlər öz əksini tapdı. Digər sahələr var ki, hələ təzə dəyişikliklər olunubdur indi. Gözləyək görək, orada nələr var. Hüquq-mühafizə orqanları bu gün Azərbaycanda çox yaxşı öz vəzifələrini həyata keçirirlər. İstər daxili işlər orqanıdır, istər milli təhlükəli orqanlardır. Bunlar çox, yəni 44 günlük müharibədə də gördük ki, Azərbaycanda hər hansı bir təxribatın törədilməsinə imkan vermədilər. İnsanların ünsiyyətin yaranması, insanların münasibəti tamamilə fərqli şəkildə bu məsələlərdədir. Var, çox sayılı nümunələr göstərmək olar. Amma elə sahələr var ki, insanların hamısı onlarla işləyir. Ona görə istər-istəməz də müəyyən o görürsünüz ki, birinin bəlkə də qanunu olaraq deyirlər ki, bu sənin aydın, yəni də bu sənə uyğun deyil, o inciyir, başlayır küsməyə, başlayır şikayət edilməyəcək, filan struktur işləmir. Mən hesab edirəm ki, hər biri çalışmalıdır ki, bu gün müstəqil dövlətimizi qorunub saxlanılması üçün böyük bir görəv verilibdir, böyük bir vəzifə verilibdir, böyük bir səlahiyyət verilibdir və onu layiqincə yerinə yetirsinlər, vətəndaşlara xidmət eləsinlər. Amma adını çəkməz qurumları, demədiniz amma qurumları.
demediniz ama fikrinizde yoktu böyle demek istemirsiniz böyle başa çıktı. Ya yine değilim de. Çok sahne diyerdi. Hansı sahede narahat idi? Ya her sahadan narahatçılık var. Götürsen her sahadan narahatçılık. Benim çok meraklı yardımda da siz bir zaman ictimai nəqliyyatla bağlı, hatta taksilerle bağlı falan da fikirleriniz olmuştu. İndi necədir vəziyyət? Yani siz indi müqayisə edirsiniz. Yine de kalır o şeyler. Ben orada Naxçıvan nümunasını göstermiştim ki, ayda bir defa Naxçıvan'da taksi şoförlerini yığırlar, onlara vəzifə borçlarını başa salırlar. Hı. Ondan sonra geyimin, keçimin, necə özün aparmalıdır. De, Bakıda mı xaotikdir bu mesele? Ondan sonra yolu göstərilir ki, falan yolda təmir olacaqdır, falan yol bağlanacaqdır, falan yol açılacaqdır. De, yani taksi şoförü bilsin ki, belədir. İndi bilirsiniz, xaotikdir, hərə 10 taksi gətirib salıb sistemə. Digər strukturların taksi sistemləri var. Öz şəxsi avtomobilindən istifadə edənlər var, dolanışıq baxımından. Təbii ki. Ama en esası odur ki, bilirsiniz, bunu mərkəzləşdirmək yox, her birinin rəqabət şəraitini yaratmaq lazımdır ki, ayrı-ayrı təşkilatlar gətirir bunu, rəqabət yaransın və burada da qiymət də aşağı düşsün və qulluq da, xidmət də yüksək olsun. Hansı yüksək xidmət göstərsə, vətəndaş onu seçəcək, ondan istifadə edəcək. Bu baxımından mən hesab edirəm. Həm ki, buna ciddi lazımdır. Son vaxtlar mətbuatdan da oxuyuruq, görürük ki, nə qədər sərnişinlərə hücum olunur taksi şoförləri tərəfindən və yaxud da narkotik qəbul elədiyi şəkildə idarə eləyir, neçələri saxlanılıbdır bu səbəbə. Digər, məsələn, tənha qadınlara qarşı əxlaqdan kənar hərəkətlər olunur və s. Bütün bunların hamısı nizamlanmalıdır, mən hesab edirəm. Səhv edirəm, sərhəd keçid məntəqələrimizi soruşmaq istəyirəm. Zaman-zaman məsələ qalxır ki, artıq yaxşı olur bizdə vəziyyət təbii ki, çox yaxşıdır. Karantindən bağlı, ümumiyyətlə pandemiya ilə mübarizədə, bu koronavirusla bağlı mübarizədə insanlar istəyirlər ki, sərhəd məntəqələri açılsın, quru sərhədlərinə sövk edir təbii ki. Necə düşünürsünüz, ehtimal var mı? Bu mütləq lazımdır, çünki vacib məsələlərdir. İnsanların həm gedib gəlməsi. Bilirsiniz ki, elə əsas götürək İran, götürək Türkiyə ilə, götürək Gürcüstanla, götürək Rusiya ilə əlaqədar. Bizim kifayət qədər həm vətənləm, yəni azərbaycanlarımız yaşayır. Baxma, oranın vətəndaşıdır. Bəli. Gürcüstanda 500,000 azərbaycanlı yaşayır. Götürək ki, onların gedib gəlməsi. Burada qohum əqrəbası var, xeyr var, şər var, orada var, burada var. İndi bunların gedib gəlməsi hamısının təyyarə ilə və yaxud da ki, başqa nəqliyyat növünə bunları təmin etmək mümkün deyil. Quru nəqliyyat açılmalıdır ki, bunlar oradan gedib gəlsin. Yay vaxtıdır turistlərin gedib gəlməsi, o cümlədə İrandan keçib Naxçıvana getmək məsələləri, burada insanların təyyarə ilə deyil, avtobuslarla getməsi, Türkiyəyə getməsi, ondan sonra Rusiyada, Dağıstanda bilirsiniz ki, xeyli insanlar yığışır, qalır, gəlirlər. Eləsi var ki, biletə pulu çatmır, uça bilmir, istəyir ki, bu yolla gəlsinlər, keçsinlər. Şübhəsiz quru daha ucuz başa gəlir. Bəli, o baxımdan da bundan açılmalı. Nəinki açılmalıdır, mən Milli Məclisdə bu məsələ müzakirə olunanda bir məsələ qaldırdım, sayı artırılmalıdır. Keçid məntəqələrini, sərəf keçsinlər. Bir yer niyə olmalıdır ki? Bir 10 dənə olmalıdır. Bunu eləmək olar. Qarşı tərəfindən razılaşdırılır. Yəni, görürsünüz, bizim ərzaq məhsulları aparan, yəni, götürək ki, bostan bitkilərin, digər meyvələr, daşıyanlar sutqalarını növbədə durur. Növbə nədir? Oradan keçməkdəndir. Məsələn, başa düşülür ki, bir məntəqənin, bir, iki, üç məntəqənin hərəsi gün ərzində yoxlayıb buradan 50 maşın, 100 maşın buraxadılar. 3000 maşındır, 4000 maşındır, hələ Türkiyədən gələnlər var, İrandan gələnlər var. Onların buraxmaq, qalır, məhsul xarab olur. Bunun tranziti var. Tranziti var, hələ o tərəfdə də gözləməlidir, o tərəfdə də bu proses getməlidir. Ona görə sayılarını artırmaq lazımdır ki, məsəl üçün, yük avtomobilləri bir xəttinə geçsin, sərnişinlər bir xəttinə geçsin, yüngül maşınlar bir xəttinə geçsin və bir neçə yerdən geçsin, keçsin. Böyük bir vəsait tələb olunmur burada bunu yaratmaq üçün.
Bir ara zaman zaman media ilə bağlı çıxışlarınız olurdu. Bəyənmədiyiniz məqamlar da var Azərbaycan mediasında. İstər online media olsun, istər vizual. Sizi qane etməyən nədir Azərbaycan televiziyalarında, Azərbaycan qəzetində və yaxud da online mediasında? Biz indi əsasən çap mediası biraz geriləyir. Düzdür, çap mediasına mən hesab edirəm ki, həmişə ehtiyac var. Yəni qəzetlərdir, jurnallardır. İnsanlar daha çox informasiyaları və internetdən oxuyurlar, sosial şəbəkələrdən oxuyurlar. Bu internet televiziyaları digər televiziyalarda keçiblər. Çünki onların informasiyalarının operativliyi, sərbəstliyi, azadlığı o birsilərdən daha çoxdur və insanlar daha çox dinləyirlər, baxırlar, şərhin yazırlar, fikirlərin bildirə bilirlər, münasibətlərin bildirə bilirlər və biz hardan hara götürməli deyirik. Biz birbaşa fikirləşməliyik ki, həm xalqımızın milli mentaliteti, həm dünyanın inkişafı, həm cəmiyyətimizin inkişafını götürüb ona uyğun qurmalıyıq. Bugün Rusiyada bir veriliş çıxdı, onun təkrarı mən burada yaradım. Öz də biraz da boyağı şəkildə. Orada debatların aparılması qaydası belədir, mən də bunu belə edeyim. Ola bilər, eyni effekti bu axı verə bilməz. Çünki orada müxtəliflik başqa-başqa cürdür, danışıqlar başqa-başqa cürdür, cəmiyyət başqa-başqa cürdür, cəmiyyətə təsir etmək mexanizmi və yaxud da ki, bir informasiya. Birbaşa o ölkənin öz informasiyasından yox, götürək ki, Rusiyanın bu məsələyə münasibəti belədir. Təbii ki, onun televiziyası o münasibəti Rusiyaya sərf edən dərəcədə verəcək. Onu tərcümə edib Azərbaycanlıların mövqeyi kimi vermək olmaz. Baxırsan ki, bizdə müəyyən televiziya kanallarında bu elə olduğu kimi itartasın və yaxud da başqasının məlumatını götürür, çevirir Azərbaycan dilində ki, tutalım ki, Hindistanda sel gəldi, 10 adam öldü. Məsələn, bu Rusiyanın mövqeyidir. Amma 2 adam ölübdür, götürək ki, bizim mövqeyimiz bundan ibarətdir. Bu yoxdur. Ayrıca başa düşdüm. Daha fərqli görmək istəyirsiniz. Daha fərqli görmək istəyirsiniz. Daha səmimi görünməlidir. Daha reallığı əks elətdirən bütün xalqın təbəqi. İndi məsələn, regionlardan nə verirlər? Ya toy verirlər. Bizdə bir toy çəsirlər, ya bir adətlərlə yeməyi necə pişirirlər regionda. Regionda tək bundan ibarət deyil. Regionun əkini də var, biçini də var, digər məsələləri də var, gənclərin məşğuliyyəti də var, asudə vaxtını necə keçirir, niyə gənc rayonda qalmır, rayonda fəaliyyətini göstərir, mərkəzə gəlmək istəyir, nəyə görə insanlar orada da nəyi onların tələbatları var, ki, bunlar o tələbatı həyata keçirdə bilir, ona görə də mərkəzə irəlləmə daha çoxdur. Bunlar hamısı televiziyaların bugün və müxtəlif mətbuatların roludur. Bir insanın qeydiyi bir paltarın müzakirəsi daha çox gedir, nəinki bir regionda bir baş verən hakimiyyət təsərrüfat hadisəsi. Təşəkkür edirəm sizə, Siyavuş müəllim. Kifayət qədər dolğun və ətraflı söhbət elədiyib. Demək olar, bir çox məsələlərə də toxuna bildik. Minnətdaram. Çox sağ olun. Studiyamıza gəldiyinizə görə. Sağ olun. Bu qədər hörmətli tamaşaçılar. Millət vəkili Siyavuş Novruzovlu ölkə gündəmini və mən deyərdim ki, bir çox digər məsələləri də müzakirə eləməyə çalışdı və məncə də müəyyən suallara cavab tapa bildik. Təşəkkür edirəm diqqətinizə görə. Sağ olun.